الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته Dua edirəm ki, Allah Azəvə Kəllə tutduğumuz orusları, ibadətlərimizi qəbul etsin. Bu süfrəni açan qardaşlarla Allah razı olsun. Və dua edirəm ki, Allah Azəvə Kəllə bu bərəkətli ayın bərəkəti ilə bizi bərəkətləndirsin və bu aydan bağışlanmış olaraq çıxan qullarından etsin. Doğrudan da bu ay Ramazan ayı, necə deyirlər, 11 ayın sultanı həqiqətən də çox bərəkətli və qul üçün fürsət olan aydır. Yəni, qulun bəndənin özünü islah etməsi və düzgün bir şəkildə özünü tərbiyələndirməsi və günahlarının bağışlanması üçün bu ay böyük fürsətdir. Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün məsciddə öz minbərinə çıxarkən və Allah Rasulun da minbəri üç pilləkəndən ibarət edir. Sahabələr görürlər ki, Peyğəmbər aleyhissalam heç vaxt etmədiyi bir şey edir. Ayağını birinci minbərə qoyanda uca səslə deyir ki, amin. İkinci pilləkənə qoyanda deyir, amin. Üçüncü pilləkənə qoyanda deyir, amin. Üç dəfə amin deyir. Və sahabələr çox təəccüblənirlər və sonra Allah Rasulundan soruşurlar ki, çünki heç vaxt görmədikləri şeyi görürlər. Və elə bilirlər ki, yəni nəsə artırdı. Və səbəbini soruşanda Allah Rasul deyir ki, mənə Cəbrail gəldi. Vəhi mələyi Cəbrail gəldi və mənə dedi ki, o kəsin ki, yanında valideynlərindən birisi və ya hər ikisi ola, xüsusən də qocalıq çağında və həmin övlad cənnətə girə bilməyə onun burnu yerinə sürünsün. Yəni, zəlil, rəzil günə düşsün. Və mən də dedim ki, amin. Və sonra Cəbrail dedi ki, həmin hədisdə kimin yanında mənim adım zikr olmaq, adım çəkilə və mənə dua etməyə, salavat gətirməyə, onun burnu yerinə sürüksün. Yəni, zəlil, rəzil günə düşsün. Və mən də dedim ki, amin. Və sonra Cəbrail mənə dedi ki, o kəs ki, Ramazana yetişə və Ramazan ayından bağışlanmadan, yəni günahları silinmədən çıxa, yəni bu aydan istifadə edə bilməyə, qoy onun burnu yerinə sürüksün. Yəni, zəlil, rəzil günə düşsün. Və başqa rəvayətdə gəlir ki, qoy o xeyirdən məhrum olsun. Və mən də dedim ki, amin. Yəni, mələklərin ən fəzilətlisi Cəbrail dua edir və ən fəzilətli insan da bu duayı amin deyir. Dua nədən ibarətdir? O kəs ki, Ramazana yetişə və bu aydan istifadə edə bilməyə, Ramazandan bağışlanmadan çıxa, onun burnu yerinə sürülsün. Və bu hədis dəlildir ki, Ramazan ayı doğrudan da insanın günahlarının bağışlanması üçün və nəfsinin islahı üçün böyük fürsətdir. Nəinki Ramazan, bütün ibadətlər belədir. Allahın əmir edib, qadağan etdikləri hər bir şeydə qul üçün fayda var. Və bu oruz ibadəti, gəlin müsəlman qardaşlar, bu oruz ibadətinə səhlənkər yanaşmıyor və həmçinin gərək bu ibadət adət halına keçməyir. Yəni, neçə ildir bu orucu tuturam, indi Ramazan gəldi, adət olaraq tam o tutur, mən də tutum, gərək belə olmasın. O zaman ki, ibadət, istər oruc, istər Quran qirayəti, istər namaz, adət halına keçir, bax, o etapdan sonra başlayır iman zəifləməyə. Yəni, müsəlman başa düşməlidir ki, ibadətdə məqsəd nədir, ibadətdə qəsd nədir? Və oruc ibadətində ən böyük faydalardan birisi, oruc ibadətində ən böyük əsas
faydalardan birisi başqa ibadətlərdə olduğu kimi qulun bu ibadət ilə təqva sifətini qazanmasıdır. Yəni, məqsəd budur. Bu, oruc ibadəti ilə qulun təqva sifətinə nail olması. Allahın əmir edib, qadağan etdikləri şeylərdə əsas məqsəd budur. Və uca Allah buyurur ki, İnna əkramakum indallahi ətqakum. Həqiqətən Allah qatında sizin ən dəyərli, ən hörmətli olanınız təqvası ən çox olandır. Təqva, yəni Allah qorxusu, qulun Rəbbi önündəki məsuliyyətini hiss etməsi və həmçinin təqva nədir? Vüqayə sözündən əmələ gəlib, yəni mənası, yəni qorunmaq. Yəni təqva sanki qul ilə Allahın əzabı və qəzəbi arasında bir qoruyucu şeydir. Yəni məsələn, yağışlı bir gündə çölə çıxan insan özünə çətir götürür. Çətir, zondik. Və həmin çətir onu yağışdan qoruyur. Yəni çətir onunla yağış arasında nədir? Bir maniyədir. Geyindiyin ayaqqabı sənin ayağınla yer arasında bir maniyədir, qoruyur. Və təqva nədir? Qulu ilə Allahın əzabı və qəzəbi arasında bir qoruyucudur, təqva. Və qul bu sifətə nail ola bilməz, ta ki öz nəfsini hesaba çəkmədiyicə, Rəbbi önündəki o məsuliyyəti hiss etmədiyicə, heç vaxt bu sifətə nail ola bilməyəcək. Ona görə müsəlman gərək dinində ciddi olan. İbn-i Əbi Şeybə müsənnəfində sələf alimlərinin birindən nəql edir ki, həmin alim deyərdi ki, لَا يَكُونُ رَجُلْ مِنَ الْمُتَّقِينَ حَتَّى يُحَاسِبَ نَفْسَ Kişi öz nəfsini hesaba çəkmədiyicə, heç vaxt müttəqilərdən ola bilməz. Heç vaxt. Və bu ibadətdə, oruc ibadətində olan məqsədlərdən birisi də budur. Qulun bu ibadət ilə təqva sifətinə nail olması. Fikir verin ayəyə, Quranda Allahın orucu əmr etdiyi ayə, ayə fikir verin. Yə eyyuhəlləzînə əmən, ey iman edənlər, Allah sənə xitab edir. Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, Quranda o yerdə ki, oxuyursan, yə eyyuhəlləzînə əmən, bil ki, xitab sənədir və bil ki, bunun dalınca bir əmir ya da bir qadağa və ya bir nəsiyyət gələcək. Uca Allah buyurur ki, yə eyyuhəlləzînə əmən, ey iman edənlər, كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون oruc bu ibadət sizdən əvvəlki qövmlərə məsələn yahudilərə xristianlara nəsranilərə sizdən əvvəlki qövmlərə əmr edildiyi kimi sizə də əmr edildi niyə لعلكم تتقون bəlkə bununla təqvalı olasınız. Yəni, Allahın bu ibadəti əmr etməsində əsas qayə nədir? Qulun təqva sifətinə nail olması. Əgər belə olmasaydı, onda sual verirəm. Bu ibadət ilə təhrizin arasında fərq nə olardı? Heç bir fərq olmazdı. Və müminlə cahil arasında. Ola bilsin cahil, məsələn, sən bir ay Ramazanda oruç dursan, ola bilsin elə cahil var ki, bütün il boyu təhriz saxlayır. Elə çıxır ki, o səndən daha əfsəldir. Xeyr. İnnəmə əmalu binniyyət, əməllər niyyətlərə görədir. Onun niyyəti arıqlamaqdır. Sənin niyyətin nədir? Ona görə Ramazan gəlməmişdən qabaq bu niyyətini qoymalısan. Ki, ibadət gəlir, ona görə müsəlman bu ibadətlərə qarşı həyəcanlı olmalıdır, şövqlü olmalıdır, ciddi yanaşmalıdır. Sələflərdən eləsi olurdu ki, Ramazana aylar qabaqcadan hazırlıq görürdü və dua edirdi ki, Allahım bizi Ramazana yetişdir. Yəni, o cür həyəcanla şövqlə Ramazanı gözləyirdilər. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm Buxarinin səhində rəvayət etdiyi hədisdə buyurur ki, Mən ləm yədə' qavlə zur və ləamələ bih Fəlisə lilləhi həcətun fi ən yədə'ə təaməhu və şərabə Qul yalanı, yalan danışmağı tərk etmədiyicə və yalana əməl etmədiyicə yalana əməl etməyi tərk etmədikcə Allahın onu yeməyi, içməyi tərk etməsinə ehtiyacı yoxdur.
Yəni bu hədis bizə nəyi göstərir? Orucda olan əsas məqsədi, qayəni, faydanı. Yəni məqsəd mücərrəd olaraq sadəcə yeməyi, içməyi tərk etmək deyil. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər qul oruclu ikən yalan danışmağı, yalanla iş görməyi tərk etmədiyicə, Allahın onu yeməyi və içməyi tərk etməsinə heç bir ehtiyacı yoxdur. Çünki orucu əmr etməsində qayə mücərrəd olaraq yemək içməkdən imtina deyil. Belə olsaydı, bayaq dediyim kimi, təhrizlə oruc arasında fərq olmazdır. Və başqa hədisdə İmam Həkimin Müstədrakində və İbn Xüzeymənin Səhhində rəvayət etdikləri səhih hədisdə Allah Rəsulü buyurur ki, Leysə siyam minəl əkli və şərab, innəmə siyam minəl ləğvi və rəfəf. Oruc insanın özünü yeməkdən və içməkdən tutması deyil. Oruc mücərrəd olaraq insanın özünü yemək və içməkdən kənarlaşdırması deyil. Həqiqi oruc insanın ləğvdən, yəni boş, mənasız, faydasız söz söhbətlərdən və rəfəf. Yəni, çirkin söz və əməllərdən uzaq tutmasıdır. Həqiqi oruc budur. Yəni, orucun əmr edilməsindəki qaya budur. Ona görə İmam Əhmədin Müsnədində və İbn Məcənin Sünənində rəvat olunmuş səhih hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Rubbə saimin havvuhu min siyamihi əncu'u vəl-ataş. Nə qədər? Yəni, bəzi oruc tutanlar var ki, onların tutduqları oruclardan nəsibləri aclıq və susuluqdan başqa heç nə deyil. Yəni, insan oruc tutur, bir ay əziyyət çəkir, o aydan götürdüyü nəsibi nədir? Boş, aclıq və susuzluq. Yəni, çox dəhşətlidir. Ona görə müsəlman belə şeylərdə diqqətli olmalıdır. Və fikir verin, Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözləri deyəndə kimə deyirdi? Yəni, bu sözləri kimə ünvanlayırdı? Bu sözlərlə kimə xitab edirdi? Sahabələrə. Yəni, insanların, bu ümmətin ən xeyirliləri olan sahabələrə bu şeylər deyirdi. Yəni, onları bu cür tənbih edirdi. Hətta Ramazan ayına ciddi olsunlar. Bəs biz necə? Əgər Allah Rəsul bu sözləri onlara deyirdisə, görün, biz necə diqqətli olmalıyıq? Ona görə Ramazan ayı doğrudan da bizim üçün fürsətdir. Bu təqva sifətini qazanmaq üçün. Həmçinin, məsələn, bəzi qardaşlar var, siqaret çəkən qardaşlar. Bu ay fürsətdir ki, o qardaşlar siqareti tərk etsinlər. Və nə qədər belə qardaşlar var, yəni Ramazan onlar üçün bir səbəb olur. Və həmçinin Ramazan ayı o qardaşlara da bir məktəbdir ki, bir dərsdir ki, deməli sən bunu edə bilərsən. Yəni əslində siqareti tərk etmədə bir problem yoxdur. Yəni, burada da çəkən qardaşlar var. O qardaşlar bilməlidir ki, yəni bu ay o qardaşlar üçün fürsətdir. Və bu fürsəti dəyərləndirsinlər. Belə təsəvvürlə ki, sən qardaş, səhər demək olar ki, saat 3-dən təxmini, saat 8-əcən, 9-a işləmişəcən, günün yəni əksər vaxtını siqaretdən uzaqsan. Bu dəlildir ki, sən bunu tərk edə bilərsən. Bu dəlildir. Yəni, artıq sənə nəsiyyətə ehtiyac yoxdur. Bu dəlildir. Həmçinin burada başqa bir fayda. Baxın, qardaşlar. Siqaret haramdır, halaldır. Haramdır. Sənin burada malva ziyan var, canva ziyan var. Təsəvvür edin ki, yemək içmək, hansı ki bizə halal edilib, sən bu ayda Allahın sənə halal etdiyindən çəkinə bilirsən. Düzdürmü? Bu ayda sən Allahın sənə halal etdiyindən, yəni yeməkdən, içməkdən imtina edə bilirsən. Deməli, bu ay sənə gör nəyi öyrədir, qardaş. Bu ay sənə onu öyrədir ki, sən Allah üçün bir ay hətta halal olandan imtina edə bilirsən. Hə? Belə olduğu halda haram olandan imtina etmək necə?
Yəni əgər bu ay səni bu cür tərbiyələndiribsə ki, deməli sən, yəni elə bil ki, ay sənə Ramazan ayı. Sənə sənin özünü tanıtdırıb. Elə insan var deyir ki, yox, bu mümkün deyil, mən bacarmaram. Yox, bu ay sənə öyrətdi ki, sən bacarırsan. Nəyin ki, haramı tərk etməyi, hətta Allah üçün, Rəbbin üçün haram, halal olandan imtina etməyi bacarırsan. Əgər bu belədirsə, haram olanı tərk etmək necə? Ona görə fürsətdir bu ay. Bu aydan istifadə et. Ümumiyyətlə, Ramazan ayı, qardaşlar, həmçinin qulun öz nəfsini təmizləməsi üçün də böyük fürsətdir. Hənəfə alimlərindən İbn Humən, rahiməhullah, deyərdi ki, bu oruc elə bir ibadətdir ki, ən-nəfsul əmmarəkum bis-su, yəni insana daima pisliyi əmr edən o nəfsi ki var, o nəfsi sakitləşdirir. Və o nəfsin insanın əzaları üzərində olan təsirini azaldır. Və oradan da belədir. Və insanın gözü, qulağı, dili, əzaları sakinləşir. Orucu olanda insan belədir. Biraz mədəsinə yemək düşən kimi başlayır hərəkət etməyə. Amma oruc insanı sakitləşdirir. Və fürsətdir ki, insan nəfsini islah etsin. Ona görə fikir verir Peyğəmbər sallallahu aleyhi və səlləm gənclər toplumuna nəsiyyət edəndə nə deyir? Deyir ki, ya məşərə şəbəb, ey gənclər toplumu, sizlərdən evlənməyə gücü çatan qoy evlənsin. Niyə? Çünki bu, insanın gözünü aşağı salır və onun ırzını qoruyur. Və evlənməyə gücü çatmayan da qor oruc tutsun. Çünki oruc insanı sakitləşdirir. Ona görə İbn-i Humən, Rahim Allah sözünün davamında deyir ki, İzə cəətin nəfs şəbiət cəmi'ul əda və idə şəbiət cəət kullə. İnsanın nəfsi acıyanda, yəni sən özünü axsaqlasan, yəni yeməkdən, içməkdən uzaq duranda, insanın nəfsi acıyanda bütün bədən üzvləri tox olur. Göz tox olur, qulaq tox olur, bədən tox olur. O zaman ki, nəfs tox olur, başlayır əzalar acımağa, göz qaynayır, insan başlayır əl qol atmağa. Hə? Ona qorə oruc sənin üçün fürsətdir. Hətta insanın öz nəfsini islah etməsi üçün. Həmçinin insana səbəb olur bu ibadət ki, insan səbir sifətinə nail olsun. Bu da çox önəmlidir. Çünki qardaşlar, Allahın dini, bu İslam demək olar ki, hər yönü ilə səbrin üzərində durur. Hər yönü ilə. Baxın, müsəlmanın həyatı nədən ibarətdir? Yəni, şəri yöndən, İslam baxımından deyirəm, üç şeydir. Allahın əmr etdikləri, Allahın qadağan etdikləri, bir də qədər. Yəni, insanın bu dünyada başına gələn müsibətlər, xəstəliklər, Allahın səni aclıqla və ya toxluqla imtihan etməsi, xəstəliklə, hər hansı bir bəla ilə, yəni qədər, tali. Müsəlmanın həyatı üç şeydən ibarətdir. Allahın əmirləri, qadağanları və qədəri. Və Allah hər üçündə də sənə səbr etməyi əmr edir. Yəni, səbrin üç növü var. Bir, Allahın əmr etdiyi şeylərə qarşı səbir. Yəni, insan namaz qılır, səbr edir. Bir ay oruç tutursan, səbr edirsən. Həcdən səbr edirsən. Yəni, ibadətlər səndən nəyi tələb edir? Səbri. Bu səbrin birinci növüdür. Yəni, Allahın əmr etdikləri şeylərə qarşı səbr etməyin. Və ikincisi, qadağan etdiyi şeylərə qarşı olan səbir. Allah subhanahu taala sənə qadağan edir. Əhəlləllahu l-bey'a və hərraməl-ribə. Allah ticarətə halal etdi, ribanın sələmi haram. Və sən səbr edirsən. Ən sıxıntılı anında belə səbr edirsən, gedib sələm almırsan. Və başqa şey. Yəni, Allahın qadağan etdikləri şeylərə qarşı səbr edirsən. Bir də üçüncüsü, bayaq qeyd etdiyim kimi, qədərə qarşı başa gələn müsibətlər, xəstəliklər və s. Bunları sənin səbr etməyin. Yəni, bu səbrin üç növüdür, fikir verin, müsəlmanın bütün həyatını səbir ehtiva edir. Və bu ibadət sənə səbri də öyrədir. Necə səbir etmək lazımdır, onu öyrədir. Bayaq dedim, əgər bir insan düşünsə ki, doğrudan da mən Allah üçün nəinki haram, hətta halal olandan imtina edə bilirəm. Yəni, hətta harama qarşı yox. Biz bayaqları səbrin üç növünü qeyd edəndə nə dedik? Allahın haram etdiklərinə qarşı səbir. Və insan düşünəndə ki, nəinki haram,
Hətta mən Allahın halal etdiyi şeylərə qarşı mən səbr edə bilirəm. Bu dəlildir ki, Ramazan müsəlmana özünü tanıdır. Müsəlman hansı gücə sahibdir, bu ay sənə bunu öyrədir, tərbiyələndirir səni. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem İmam Tirmizinin sünənində rəvayət etdiyi Həsən hədisdə buyurur ki, İnnəs savmə nisfus sabr. Həqiqətən oruc səbrin yarısıdır. Həqiqətən oruc səbrin yarısıdır. Və Allah azə və cəllə buyurur ki, وَاسْتَعِينُوا بِالصَّبْرِ وَالصَّلَةِ Allahdan səbir və namazla yardım diliyin. Nə ilə? Səbir və namazla. Sələflərdən bəziləri bu ayəni təfsir edəndə deyərdilər ki, bu ayədə o qeyd olunan ki, bara səbir. Orada qəsd orucdur. Yəni, Allah azə və cəllə öz kitabında orucu səbir adlandırır. وَاسْتَعِينُوا بِالصَّبْرِ وَالصَّلَةِ Yəni, səbir və namazla, yəni oruc və namazla Allahdan yardım diliyir. Bu şeyləri biləndən sonra, qardaşlar, onlar müsəlman dərk edir ki, doğrudan da necə böyük bir neymətin içərisindədir. Və bu neymətin qədrini bilir. Sahabələrdən Əbi Üməmə radiyallahu anhu gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmə möhtəşəm bir sual verir. Deyir ki, ey Allahın Rasulu, mənə elə bir əməl öyrət ki, o əməl səbəb olsun ki, mən cənnətə girim. Görün, Allah Rasulü nə deyir? Deyir ki, aleykə bis savu. Oruc tut. Orucu əmr edir. Və sonra gör nə deyir? Fə innəhu lə mislələ. Çünki bu ibadətin misli, bərabəri, tayı heç bir ibadət yoxdur. Ona görə içində olduğun bu neymətin qədrini bil. Nəinki oruc, ümumiyyətlə, İslam neymətinin qədrini bil. Bəzi insanlar var, ibadətdə olduqlarına görə, dində olduqlarına görə sanki Allaha minnət edirlər. Və başa düşmür ki, bu neyməti, bu İslam, iman və hidayət neymətini Allah sənə verdiyinə görə öz minnətini sənə boynuna yükləyir. Bu neymət Allahın bizim boynumuzda olan minnətidir. Bizim Allah önündə olan minnətimiz deyil. Bizlərdən heç birimiz evindən çıxanda evinin qapısını açıq qoyub getməz. Bizlərdən heç birimiz maşının qapısını açıq qoyub, maşını yolda o cür başıboş buraxıb getməz. Açarın da üstündə. Bəlkə edən var belə. Heç kim belə etməz. Yəni biz dünya malına qarşı bu cür hərisik. Dünya neymətini qorumağa görür necə hərisik. Və biz bundan daha şiddətli bir şəkildə İslam neymətini qorumağa həbs olmalıyıq. Və dua edirəm ki, Allah Azəvə Cəllə bizi iştifadə götürən qullarından etsin. Və sallallahu alə Muhammedun və alə əlihi və səhvihi və səlləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.